Rena sindromu adeten soyuq havaya və stresə qarşı yaranan bir reaksiyadır. Bu insanlarda, misal üçün, soyuq havaya çıxanda və ya siqaret istifadəsi sonrası və ya həyəcanlandıqda əl və ayaq barmaqlarında, bəzən burun və qulaqlarda göyərmə, ağarma, qızarma yaranır. Bundan əlavə, barmaq uclarında keyimə, ağrı hiss ola bilər və bu, misal üçün, soyuğa məruz qalma. Uzun müddət davam edərsə, barmaq uclarında çatlar, yaralar yaranıb, bəzən barmaq amputasiyasına qədər gedə bilər, yəni barmağınızı itirə bilərsiniz. Daha çox cavan, emosional insanlarda yaranır və sadəcə Rena şəklində davam edir. Bu, primer dediyimiz mülayim formasıdır. Amma bəzən Rena altda yatan bir səbəbə bağlı olur. Misal üçün, sklerodermiyada çox görürük onu. Amma Rena bundan əlavə Sjögren, rheumatoid artrit, lupus kimi xəstəliklərdə də ortaya çıxa bilər.